Sabıravad rayonunda Yeni Azərbaycan Partiyası təhsil edilməsi 30-cu il dönümü ilə münasibətilə tədbir keçirilib. Tədbir iştirakçıları əvvəlcə Ümmilikdir Heydər Əliyevin abidəsini ziyarət edib, onun önünə gül dəstələri düzüblər. Daha sonra tədbir Azərbaycan Respublikasının dövlət himni ilə davam edib və Azərbaycan şəhidləri 1 dəqiqəlik şüt ilə yad ediblər. Sonra rayon YAP sədri Varis Süstəmov çıxış edib. Daha sonra isə rayon icra hakiməti müavini Həsən Həsənov çıxışda Yeni Azərbaycan Partiyasının yarandığı dövrdə baş verən partiyalardan danışıb. Seçilmiş şəxslərə isə fəxr fərman verilib. Tədbirlərin sonunda Yeni Azərbaycan Partiyasının 33-cü fəaliyyəti özündə əks etdirən film ilə bitib.